Ağlı iki doğulu Azərbaycanın fəxridir, Qazağımızın igididir. Hər bir liseyə yolu seçdin, bu məktəbi özün seçdin, kişilik məktəbi kestin, leytinatın mayı səsgər, rəqəbi var dildə əzbər, canavar tək olu bəsgər, düşməni məhv edəndir, leytinatın mayı səsgər. Gurur duyuru qadınla, şöhrətinlə həmişə anınla, tarix yazdın öz adınla, leytinatın mayı səsgər. Vətən sağ olsun demisən, canını fəda etmisən. Fəda etmisən, torpağını azad etmisən, leytinatın mayı səsgər. Üç rəngli bayraq uğrunda, torpağın vətən yolunda, səfər çaldın sən sonunda, leytinatın mayı səsgər. Məkənin cənnət aymayız, ruhun şad olsun aymayız, atan rəhim həmişə deyir, vətən sağ olsun aymayız. Uşaqların sözü kəsmək olmaz. 50 il stajımız var, 50 də olmasa bir 40 il. Sizin qarşıda danışanda dizimiz əsir. Bunlar uşaqlar.